Lənkəranlı Yunan-Roma güləşçiləri Təhsil Respublika İdman Mərkəzinin təşkilatçılığı ilə keçirilən açıq birincilikdə iştirak ediblər. İdmançılar bu yarışda 2 bürünc medal qazanıblar. Açıq Respublika birinciliyində 2002, 2003 və 2004-cü il təvəllüdlü yeniyetmə güləşçilər qalib olmağa çalışıb. 23 komandadan 300-ə yaxın idmançının mübarizə apardığı yarış 2 gün davam edib. Birinciliyə Lənkərandan 18 dərəcəsi üzrə 10 güləşçi qatılıb. Yarış olimpiski sistem üzərində keçirilirdi, yəni uduzan çıxır. Yalnız pol finalda uduzan 3-cü yerə layiq görülürdü. Demək, bizim Lənkəran idmançıları da bu yarışda 2 medal qazandı. 32 kiloqramda Ramal Nəzərli və 53 kiloqramda İsmail Cəfərzadə yarışı birinci medalla başa vurub. Məşqçi Respublikanı əhatə edən bu yarışdan qazanılan 2 medalı qənaətbəxş hesab edir. O bildirir ki, birincilikdə iştirak edən hər bir idmançı həm də geniş təcrübə qazanıb. Bu yarışa biraz zəif idmançılarımızı təcrübəyə görə çıxartmışdıq ki, onlar da təcrübə yıxsınlar. Şükürlər olsun ki, özlərini doğrultdular, yaxşı güləşdilər. Məqlub olan idmançılarımız da 1-2 idmançını məqlub elədi. Uduzluqlarına görə, növbəti görüşünün uduzluğuna görə geri tuta bilmədilər. İdmançıları qarşıdakı aylarda 2 böyük yarış gözləyir ki, bu oyunlara da hazırlıq davam edir. Elnur Ələkbərov, Elşən Əhmədov, Lənkəran.